Azərbaycan, Çin və digər BRICS üzvləri ilə aktiv əməkdaşlıq edir. Xarici dünya ilə münasibətlərini ərazi bütövlüyünə hörmət, ümumiyyətlə qarşılıqlı hörmət prinsipləri əsasında qurur. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Təhlil və Strateji Araşdırmalar İdarəsinin müdiri Mahur Qasımov Azərbaycan və BRICS imkanlar və perspektivlər adlı tədbirdə Azərbaycan xarici siyasətində BRICS-in yeri mövzusunda çıxış edərkən deyib. Onun sözlərinə görə Azərbaycan qlobal təhlükəsizliyi və sülhə öz töhfəsini verib. Tədbirdə çıxış edən Bakı Politoloqlar Klubunun rəhbəri Zaur Məmmədovun vurğuladığı digər məqam ondan ibarətdir ki, Azərbaycanın Avropa ilə münasibətlərinin pozulması mümkün deyil. Xüsusilə iqtisadi çərçivədə bu baş verməyəcək. Son 3-4 il ərzində 2020-ci ildən etibarən 300 milyon dollar dəyərində 130-dan çox ölkəyə humanitar, texniki və iqtisadi yardımlarımızı qeyd etmək olar. Digər vacib bir məqam kimi BRICS-in əməkdaşlıq sahələrinin istiqamətlərini bilməyimiz faydalılardır. Burada 3 istiqamət var: siyasi və təhlükəsizlik, maliyyə və iqtisadiyyat, eləcə də mədəni və xalqlar arasında münasibətlər. Azərbaycanın əsas iqtisadi partneri Türkiyə və Avropadır. Gəlin biz bunu belə deyək də etiraf edək. Azərbaycan Avropadan uzaqlaşası deyil iqtisadi mənada. Son 30 ildə baxsaq, yenə də Qərb burada birinci yer tutur. BRICS üçün isə biz əlbəttə ki, o mənada cəlb edəcəyik ki, bizim coğrafi mövqeyimizdən istifadə etsinlər. Azərbaycan da BRICS-dən hansısa siyasi mənfəətlər əldə edə bilər. Amma bunu biz daha çox Azərbaycanın artıq bu ölkələrdən bir yerdə bir qütblü dünyaya qarşı çıxması kimi başa düşməməliyik.